Və dostlar, video keçmədən qabaq bir məlumatı sizə vermək istəyirəm. Bildiyiniz kimi mən Space Team-də bir səfərə çıxmışdım. Elbizirsirsiniz, Elçin Əlbərlinin səfəri idi. Mən mübahisə yaranmışdı İradə xanımla. Daha doğrusu İradə Ətirəmlə. Kim tanımırsınız? Biatla iButton-da kanalı var, Bağça TV. O kanalın rəhbəridir mənim. Zəngilan bizim rayonadıdır. Zərdab yenə rayonadıdır. Həqiqətən yanlış anlaşılma olmuşdu. Həm məndən tərəfdən, həm də izləyicilərim tərəfindən Xanbela bilmiş ki, xanım deyir ki, Ermənistan bayrağı müqəttəsdir. Hələ bir şey olmayıb dostlar. Çünki biz tam versiyanı əldə elədik Space TV-dən və baxdıq ki, xanım elə deyib. Xanım sadəcə demək istibdi ki, hər dövlət üçün öz bayrağı müqəttəsdir. Həqiqətən də, ya hələdir. Hər boy dövlət üçün öz bayrağı müqəttəsdir. Deməli, və onu demək istəmişdir dostlar. Bilib-bilmədən xanıma təhqir göstərənlər var. Sizdən buradan həqiqətən xahiş edirəm ki, bilib-bilmədən heç bir komment, neqativ bir rəy yazmayın xanım çünki bu xanım ə, yazardı ümumiyyətlə. Həm də ki belə bir şey deyib. Xanım jurnalistdir, Azərbaycan dövlətində işləyir. Yəni onu demək istəyirəm ki, dostlar, xanım elə bir şey ifadə eləmiribdi. Çünki tam versə də mən baxdım və gözüm də şahid oldum ki, elə bir söz ümumiyyətlə kəlmə ilə bir şey istifadə olunmuyubdu. Və sizə xahişim odur ki, keç bir Bağçı TV kanalına baxıb izləyəsiniz ki, Bağçı həqiqətən də xanım yəni ki, maarifləndirici videolar çəkir uşaqlar üçün əsasda.